Dost aşna yığışıb cəm olanda dəniz səyyahı Sindibad üzünü onlara tutub dedi. Bəli, şad xürrəm bir ömür sürürdüm. Amma günlərin bir günü başıma belə bir fikir gəldi ki, yenə uzaq məmləkətlərə səfərə çıxım. Təzə yerlər, cəzirələr görmək, qara gün üçün pul qazanmaq arzusundaydım. Belə qərara gələndən sonra çoxlu pul qoyub, səfər üçün əvvəlişli olan xeyli mal aldım, hamısını qablaşdırıb bağladım. Bir gün limanda gözəl parçadan yelkənləri olan, hər bir ləvazimatı, avadanlığı yerli yerlində təzə, möhtəbər bir gəmi gördüm. Başqa tacirlərlə bir yerdə mən də mallarımı həmin gəmiyə vurdum. Elə o gündə yola düşdük. Səfərimiz yaxşı keçirdi. Biz bu dəryadan o dəryaya, bu cəzirədən o cəzirəyə adlayırdıq. Hara gəlirdik, hər yerdə tacirlərlə, əyanlarla, mal alan, mal satan adamlarla görüşüb alış-veriş eləyirdik. Günlərimiz bu minvanla keçirdi. Bir dəfə gözəl bir cəzirəyə gəlib çıxdıq. Burada çoxlu ağaclar vardı. Meyvə bol idi, çiçək-çiçəyə çağırırdı, quşlar səs-səsə vermişdi, çayların suyu dumduru idi. Ancaq burada nə bir ev, nə də bir adam görünürdü. Od-ocaq yandıran yox idi. Gəmi cəzirəyə yan aldı. Tacirlər, yolçular aşağı düşüb ağaclara, quşlara tamaşa eləməyə başladılar. Mən də cəzirəyə düşənlərin içərisində idim. Ağacların arasından axan bir çayın qırağında oturmuşdum. Çayın suyu göz yaşı kimi idi. Özümlə biraz yemək götürmüşdüm. Allah Taalanın verdiyindən yeyib içdim. Səhərin meh əsirdi. Heç bir qəm qüssəm də yox idi. Mehdən, gül çiçəyin ətrindən xoşhallanıb mürgüləməyə başladım. Birazdan məni yuxu tutdu. Bərk yatdım. Bir də onda ayılıb gördüm ki, cəzirədə bir ins, cins qalmayıb, adamlar da gəmiyə minib çıxıb gediblər. Heç kimin yadına düşməmişəm. Nə tacirlərin, nə də gəmiçinin. Məni cəzirədə qoyub gediblər. O yana, bu yana nə qədər göz gəzdirdim. Özümdən başqa kimsəni görmədim. Canımı qara qorxu aldı. Dərddən, qəmdən az qaldı, zəhrim yarılsın. Dünyanın neymətindən heç nəyim yox idi. Nə yeməyim vardı, nə də içməyimə bir şeyim. Tək tənha qalmışdım. Ürəyim partlayırdı. Naümid qaldım, naümid qalıb öz-özümə dedim. Su sənəyi suda sınar. Birinci dəfə ölmədin, sağ qaldın. Adamlara rast gəldin. Səni cəzərədən götürüb insan yaşayan yerə apardılar. Ancaq bu dəfə daha elə bir kəs tapa bilməyəcəksən ki, səni aparıb insan ayağı deyən bir səmtə çıxartsın. Başladım hönkürüb ağlamağa. Özümə yazığım gəlirdi. Əlim heç yana çatmırdı. Tutduğum bu işə peşman olub, özümü danlayırdım ki, axı belə bir ağır səfərə çıxmaq mənim nəyimə gərəkdi? Rahatca oturmuşdum da öz evimdə, öz vətənimdə. Yeməyə gözəl yeməklərim, içməyə gözəl içkilərim, geyməyə gözəl libaslarım, nə pula, nə də bir başqa şeyə ehtiyacım vardı. Birinci səfərimdə başım o qədər müsibətlər çəkmişdi ki, az qalmışdı, ölü bitəm. İndi bunun üstündən dübarə Bağdaddan çıxıb, bu dərya mənim, o dərya sənin səhət eləməyəmə çox peşman olmuşdum. Öz-özümə dedim, biz hamımız Allahın bəndələriyik. Əvvəl-axır ömrümüzü ona bağışlayacağıq. Elə bil, ağlım başımdan oynamışdı. Yerimdən qalxıb, cəzirədə o yana bu yana gəzməyə başladım. Daha bir yerdə qərar tuta bilmirdim. Sonra hündür bir ağaca çıxıb, oradan ətrafa göz gəzdirdim. Ancaq göydən, sudan, ağacdan, quşdan və cəzirələrdən, qumsallıqdan başqa heç nə görmədim. Diqqətlə baxanda, birdən cəzirədə gözümə ağ, iri bir şey dəydi. Bunu görəndə ağacdan düşüb ona sarı getdim. Gəlib çatanda məlum oldu ki, bu böyük bir ağ günbəzdir. Mən günbəzə yaxınlaşıb dövrəsində hərləndim. Gördüm, heç yerindən qapısı yoxdur. Divarları çox hamar, sürüşkən olduğundan üstünə çıxmağa gücüm, taqətim çatmadı. Belə olanda dayandığım yeri nişan elədim. Günbəzin başına dolanıb dövrəsini ölçdüm. Gördüm ki, 50 addımdır. Başladım götür-qoy eləməyə, günbəzə girməyə bir fənd axtarmağa. Axşam yaxınlaşırdı. Günün batmağına az qalırdı. Birdən gün yox oldu. Hava qaraldı. Fikirləşdim ki, yəqin gün buluda girdi. Ancaq yay fəsli idi. Ona görə təəccüblənib başımı qaldırdım ki, görüm bu nədir?
Göydə enli qanadlı nəhəng bir quş uçurdu. Sən demə günün qabağını kəsib cəzirəyə kölgə salan o imiş. Yerimdə quruyub qaldım. Elə bu vaxt yadıma bir əhvalat düşdü. Həmin əhvalat belə idi. Danışırdılar ki, hansı cəzirədə isə ruh deyilən nəhəng bir quş var. Balalarına fil yedizdirir. Mən başa düşdüm ki, gördüyüm günbəz, günbəz zat deyil. Ruh quşunun yumurtasıdır. Bunu biləndə Allah Taalanın qüdrətinə heyran qaldım. Birdən quş aşağı inib yerə qondu. Qanadlarını gərib yumurtanı altına aldı. Çox keçməmişdi ki, onun üstündə yuxuya getdi. Onda mən yerimdən qalxdım. Çalmamı başımdan götürüb açdım. Onu möhkəm burub kəndir kimi düzəltdim. Bir ucunu belimə doluyub, o biri ucu ilə özümü bərk-bərk quşun ayağına bağladım. Öz-özümə dedim, bəlkə də quş məni aparıb insan yaşayan məmləkətlərə, şəhərlərə çıxardı. Yiyəsiz cəzirədə tək-tənha oturmaqdansa, bu yaxşıdır. Həmin gecəni gözümə yuxu getmədi. Qorxurdum ki, yataram, birdən quş məni yuxulu-yuxulu götürüb havaya qaldırar. Səhər olub gün çıxanda quş yumurtanın üstündən durdu. Bərkdən qiyyə çəkib mənimlə bir yerdə milləndi. O qədər yuxarı qalxdı ki, dedim, daha göydəki buludlara çatmışıq. Bir xeyli uçandan sonra quş yenə aşağı indi. Hündür bir təpənin üstünə qondu. Belə olanda tez özümü quşun ayağından açdım. Ondan yaman qorxurdum. Ancaq quşun heç məndən xəbəri olmamışdı. Ayağına sarındığımı hiss eləməmişdi. Çalmamı açıb quşun ayağından azad olandan sonra qorxudan titrəyə-titrəyə ondan aralandım. Quş da yerdən nə isə caynağını alıb təzədən göyə, buludların yanına qalxdı. Mən onun yerdən götürdüyünə diqqətlə yetirəndə gördüm ki, bu nəhəng bir ilandı. Quş onu caynağını alıb havaya qaldırdı. Buna mən çox təəccüb elədim. Oraları gəzib baxmağa başladım. Gördüm, qəlbi bir yerdəyəm. Aşağıda enli, dərin dərə var. Dərənin qırağında böyük dağ ucalır. Özü də o qədər hündürdür ki, təpəsini yerdən görmək olmur. Ora heç kim qalxa bilməzdi. Yenə də tutduğum işə peşman oldum. Özümü danlamağa başladım ki, kaş elə o cəzirədə qalaydım. Ora yenə bir biyabandan yaxşı idi. Orada heç olmasa yeməyə meyvədən zatdan bir şey tapardım. Çay vardı, suyundan içərdim. Burada nə ağac var, nə meyvə, nə də çay. Allah Taala gücü qüdrəti qarşısında hər şey acizdir. Bir bəladan qurtarmamış, ondan biraz betərinə düçar oluram. Axırı özümə ürək-dirək verib ayağa qalxdım. Başladım dərəni gəzib dolanmağa. Gördüm burada hər yan almaz daşıdır. Belə daşlarla daşqaş yonurlar, çiyini əqiq deşirlər. O qədər möhkəm olurlar, onları nə dəmir kəsər, nə də çaxmaq daşı. Qurşun daşından başqa heç bir şeylə onları parçalamaq, əzmək olmaz. Dərənin hər yeri ilanla, zəhərli gürzə ilə dolu idi. Hər biri də xurma ağacı boyda. O qədər iri idilər ki, qabaqlarına fil çıxsa, yəqin diri-diri udardılar. Bu ilanlar gecə çıxıb gəzirdilər, gündüzləri gizlənirdilər. Qorxurdular ki, ruh quşu ya da qartal onları tutub parçalayar. Mən onların sirrini bilmirdim. Tutduğum işə çox peşman olmuşdum. Ürəyimdə deyirdim, and olsun Allaha, özümü öz əlimlə vaxtsız vədəsiz ölümə verdim. Gün batırdı. Başladım dərədə gəzib gecələməyə yer axtarmağa. İlanın qorxusundan yemək içmək yadımdan çıxmışdı. Canımın hayındaydım. Elə bu vaxt aralda gözümə bir mağara dəydi. Yaxınlaşdım. Gördüm mağaranın girəcəyi çox dardı. Bir tər içəri keçdim. Girəcəyin yanında iri bir daş vardı. Onu itəliyib, içəridən mağaranın ağzına yıxdım. Sonra öz-özümə dedim, bura ki girdim, hələlik qorxum yoxdur. Səhər olar, çıxaram. Görüm Allah Taalanın mənə qisməti nədir. Bundan sonra içəriyə göz gəzdirdim. Bir də gördüm ki, mağaranın ortasında, yumurtanın üstündə nəhəng bir ilan yatıb. Tüklərim biz-biz oldu. Üzümü göyə tutub Allaha pənah gətirdim. O gecəni gözümü yumanmadım. Səhər olub gün doğanda mağaranın ağzına qoyduğum daşı kənara itəliyib içəridən çıxdım. Elə bil keyifli idim. Yuxusuzluqdan, acından, çəkdiyim qorxudan başım hərlənirdi. Belə bir halətdə dərədə gəzib dolanmağa başladım. Elə bu vaxt qəfil qabağıma bir iri parça ət düşdü.
ancaq ətrafda gözümə kimsə dəymirdi. Çox təəccüblü idi. Birdən yadıma keçmişdə tacirlərdən, səyyahlardan, uzaq səfərdə olanlardan eşitdiyim bir əhvalat düşdü. Onlar nağıl eləyirdilər ki, Almaz dağında çox qorxulu işlər olur. Heç kəs o dağa yaxın düşə bilmir. Amma almaz daşları alıb satan tacirlər oradan almaz yığmaq üçün hilə qururlar. Qoyunu kəsib soyurlar. Ətini parça-parça doğrayıb təpənin başından dərəyə atırlar. Yaş ət dərəyə düşür. Almaz daşları ona yapışır. Tacirlər bir yerdə gizlənib günorta olana qədər gözləyirlər. Qartal ət parçalarını caynaqlarına alıb təpənin başına qaldırır. Bu vaxt tacirlər çıxıb qışqırışırlar. Quşlar əti orada qoyub uçurlar. Tacirlər gəlirlər, əti götürüb üstünə yapışan daşları qopardırlar. Əti qoyurlar qalır quşlara, heyvanlara, daşları isə aparırlar öz məmləkətlərinə. Bu cür hilə işlətməsələr, Almaz dağlarına heç kim yaxın gedə bilməz. Əl qərəz, ətə yaxınlaşdım. Almaz daşlarından çoxlu yığıb, qoynumu, qurşağımın arasını, çalmamı, paltarlarımın ora-burasını doldurdum. Elə bu vaxt yenə böyük bir şaqqa ət gördüm. Əti götürüb çalmamla bədənimə sarıdım. Sonra arxası üstə yerə uzandım. Ət sinəmin üstündə qaldı. Birdən qartal göydən şığıdı. Əti caynağına alıb havaya qaldırdı. Mən ətdən bərk-bərk yapışmışdım. Qartal uça-uça gəlib qondu təpənin başına. Elə istirdi ki, ətdən qopardıb yesin, birdən bərk qışqırıq qopdu. Ağac tapıltısı eşidildi. Qartal diksindi, qanad açıb havaya qalxdı. Mən tez əti bədənimdən açıb ayağa qalxdım. Dayandım şaqqanın yanında. Üst başım qana batmışdı. Qartala qışqıran tacir ətə yaxınlaşanda birdən məni görüb qorxuya düşdü. Amma heç bir söz demədi. Tacir əti götürüb o üz bu üzünə çevirdi. Heç nə tapmayanda bərkdən qışqırıb dedi. Allah Taalanın gücü, qüdrəti qarşısında hər şey acizdir. Daşla döyülmüş şeytanın əlindən qurtarmaq üçün Allaha pənah gətirirəm. O çox qəmgin olmuşdu. Əlini əlinə vurub deyirdi. Xudaya, bu nə işdir mənim başıma gəlir? Mən ona yaxınlaşdım. Tacir soruşdu. Kimsən? Nə çarəsən? Bura nə üçün gəlməsən? Mən cavab verdim. Qorxu vahiməyə düşmə. Mən bəni Adəməm. Özüm də əsilzadəyəm. Tacir idim. Başıma böyük müsibətlər gəlib. Bu dağa gəlib çıxmağımın səbəbi qəribə bir əhvalatdır. Bu dərəyə düşməyim təəccüblü bir maceradır. Heç qorxma. Məndən sən xeyir görəcəksən, sevinəcəksən. Mənim çoxlu almazım var. Onlardan bəsdir deyincə sənə verərəm. Özü də məndəki almazlar kimi almaz sən ömründə görməmisən. Qəm yemə, qorxma. Onda həmin adam mənə sağ ol deyib canıma dua elədi. Mənimlə danışıb söhbət eləməyə başladı. O biri tacirlər də gördülər ki, mən onların yoldaşları ilə danışıram. Hamısı yanıma gəldi. Tacirlərin hamısı dərəyə ət atmışdı. Onlar yaxına gəlib salam verdilər. Salamat qurtardığıma şükür elədilər. Məni özləri ilə götürüb yola düşdülər. Mən səfərdə başıma gələnləri onlara nağıl eləyib, bu dərəyə necə gəlib düşdüyümü danışdım. Sonra bədənimə bağladığım ətin sahibinə özümlə götürdüyüm almazlardan xeyli verdim. O, şad olub mənə dua elədi. Tacirlər dedilər, and olsun Allaha, təzədən dünyaya gəlmisən. Səndən qabaq o yerə ayağı dəyənlərdən heç kim salamat qurtara bilməyib. Həm də olsun Allaha ki, sağ qalmısan. Onlar gecəni rahat, salamat bir yerdə qaldılar. Mən də onların yanında. Sağ qalmağıma, ilan dərəsindən qurtarıb, insan üzü gördüyümə çox sevinirdim. Səhər açılanda qalxıb bu böyük dağın üstü ilə getməyə başladım. Bu vaxt dərədə çoxlu ilan gördük. Xeyli yol gedəndən sonra gəlib böyük, səfalı cəzirədə bir bağa çıxdıq. Bu bağdakı kafur ağacların hər birinin altında 100 adam kölgələnə bilərdi. Kim kafur yağı çəkmək istəsə, ağacın gövdəsində deşik açır. Oradan axan şirəni qaba yığır. Həmin şirə kafur yağıdır. Qabda qatılaşıb yapışqan kimi olur. Bundan sonra ağac quruyur, doğrayıb odun eləyirlər. Bu cəzirədə bir cür heyvan olur. Adına kərgədan deyirlər. Onlar bizim məmləkətdəki inək, camış kimi çöldə otuluyurlar. Ancaq bu heyvanlar dəvədən iri olurlar. Çox iri heyvanlardır.
özlərinin də başlarının ortasında 10 dirsək uzunluğunda yoğun buynuz var. Buynuzun üstündə insan şəkli var. Bu cəzirədə inəyə oxşayan heyvanlar da olur. Dənizçilər, səyyahlar, dağları, çölləri gəzib dolaşanlar bizə nağıl eləyirdilər ki, kərkədan deyilən heyvan böyük bir fili buynuzuna alıb onunla cəzirədə otluyur. Filin yağı günün istisindən əriyib kərkədanın başına axır, gözünə tökülür. Kərkədan kör olur, gedib dənizin qırağında yatır. Ruh quşu uçub gəlir, onu caynağına götürüb balalarını aparır. Kərkədanı da, onun buynuzundakı fili də öz körpələrinə yedirdir. Həmin cəzirədə camışa oxşayan çoxlu heyvanlar da gördüm. Bizim məmləkətdə o cürləri olmur. Düşündüyüm o dərədə almaz dolu idi. Onlardan yığıb, qoyun qoltuğumu doldurub özümlə gətirmişdim. Tacirlər də onlara verdiyim almazların müqabilində mənə cürbəcür mallar verdilər. Yolda həmin şeyləri məndən ötürü özləri çiyinlərində apardılar. Bunlardan əlavə, mənə xeyli dirhəm, dinar da verdilər. Onlarla bir yerdə cürbəcür məmləkətlər gəzib, Allahın yaradıb xəlq elədiklərinə tamaşa eləyə ilə dərələr keçir, şəhərlər gəzir, alış-veriş eləyirdik. Bu minvanla gəlib çatdıq Bəsrə şəhərinə. Bir az da orada qaldıqdan sonra Bağdad şəhərinə varid oldum. Öz məhəlləmizə çatıb, evimin darvazasından içəri girdim. Özümlə çoxlu almaz, pul, qiymətli mallar, şeylər gətirmişdim. Qohum əqraba ilə görüşüb salamlaşdım, fəqir füqraya nəzir niyaz verdim. Beləliklə günüm yeyib içməklə, gözəl libaslar geyinib yaxın adamlarla durub oturmaqla, dostluq eləməklə keçdi. Çəkdiyim əzab-əziyyət yadımdan çıxdı. Sindibad başına gələnləri danışanda qulaq asanlar onun çəkdiyi müsibətlərə mat qalıb sağ-salamat qurtardığına şükür eləyirdilər. Sindibadın ikinci səyahəti zamanı başına gələn əhvalatlar burada sona yetir. O yanına toplaşan adamlara dedi, növbəti dəfə mən üçüncü səyahətimdən danışacağım.